rahat var. Toplan çünkü hepsi de dolaşıyor. Xüsusi karantin rejimində taksi fəaliyyətinə yalnız müvafiq qurumlardan fərqlənmə nişanı olanlar davam edəcək. Karantin rejimini pozanlar üçün isə cərimələr olacaq. Bu səbəbdən bir neçə gündür ki, taksi sürücüləri Bakı Nəqliyyat Agentliyinə gəlir. Fərqlənmə nişanı almaq istəyən sürücülərin çoxluq olması burada böyük növbə yaradır. İş saatlarında növbəsi çatmayanlar yeni qərarın qüvvəyə minməsinə saatlar qalmış agentliyə üz tutdular. Agentliyin xidmət göstərməməsi yüzlərcə taksi sürücüsünün narazılığına səbəb olub. O bir sənə neyini, Ebrad, mən sənə bir dənə söz deyim, o öz maşınını göndərir Ebrad. Çünki ona en azından gündəlik iş verməlidir ki, onun pulunu çıxardır deyəsinə. Bak necədir, karantin dövründən sonra iş var mı yani siparişler? Yok, yok, işlə deyəsinə. Gündən neçə dənə müştəri aparabilirsiniz? 4 dənə, 3 dənə, 5 dənə. Beşinci olanı deyirsən ki, bugün partlatmışam. İndi buraya gelme məqsədiniz nədir? Məqsəd odur ki, bağlayıblar, fərqlənmə alaq ki, sabahdan eskildi zərmə yazmışlar. Bu oyla zaman evindən eşindən dedəkdir ki, gəlib fərqlənmə alsın ki, 5-3 maat çörək pulu qazansın, o da yox. 10 iş yoxdur, 10 iş yoxdur karantinə görə, maşı bərbat cümlə daha gəlsin. Bəs nə açıqlama verdilər, nə dedilər sizə? İş yox, öyle açıqlama, o iş vaxtındadır. İş vaxtında. Saat neçədir indi? Saat hələ 4, iş vaxtı dövlətdə tutarır 5-də. Bu da dövlət obyekti dövməsisi, dövlət 5-i tutarmalıdır. Eşi ve eşi de burada millet olur. Dünenden bütün millet olur. Dünenden. Rahat var. Toplayan ucuk hepsi de dolaşır. Git Bakı nəqli etmişsin. Öyle onu deyirəm de Bakı nəqli adı razıyım. Hayır, sen git onlardan. Nasıl verilmeli? O fərqlənmə başka şey. Ha qayda sən tutdu. Burada kompüterə görə də işləyəcəm. Yox, sən buraxılışdan söhbət gedir. O başqa şey, bu başqa sən cini şeytanla qarışdırma. O başqa şeydir. Sən bunu alandan sonra qayda polisdən icazə almalısan. İndi nə vermisən ona? Ben qaydaya ben diyorum ki yazılmayacak, yazarlar gelersen diyersen ben köpeği olur. Sen böyle değil misin? Bir başka bana ödensin ne edeyim ben? Bu bir hafta kabaz zehirlenmeyi lazım. Bir daha mı da öz işini görsün? Söyleyen DJ'ye iki gün zamanda değerlendirdiğiniz zaman. Saat 4'te yok bu başta. Evet. O da DJ'ye denem. Oldu da inşallah.